İyunayın 17-sində World Community jurnalının baş redaktoru Ramilə Sultanın təşkilatçılığı ilə Qurtuluş günü münasibəti ilə Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr olunmuş dahi şəxsiyyət adlı tədbir keçirildi. Tədbirdə İndoneziyanın səfiri, bir çox sənət adamları və tanınmış ziyalılar iştirak etdilər. Tədbirin sonunda Ramilə Sultan tərəfindən tədbir iştirakçılarına mükafatlar təqdim olundu. Bəli, dahi şəxsiyyət adlı tədbirdə mükafat təqdim olunur. Xan qrupu ilin qrupu 3 karizmatik bəy xan qrupu alışlarınızla minnətdarıq. Çox sağ olun ki, bizimlə birgəsiniz, bizə dəstək olursunuz. Çox sağ olun və bir daha minnətdarlığımızı bildiririk, təşəkkür edirik və Kamran bəy, sizə də dəyərli minnətdarlığımızı bildiririk ki, bu gözəl mərasimi, bu gözəl tədbiri belə uğurla aparırsınız. Kamran bəyi də bir yaxşı-yaxşı alqışlayaq, zəhmət olmasa. Çox sağ olun, minnətdarıq, var olun və bugünkü tədbirimizin belə deyək, özəl prodüseri olan Anar Murad özlərə təşəkkürümüzü bildiririk, mənə yardımcı olur. Və aramızda həkim kosmetolog burdadır, Məlahət Dadaşova. Hamını salamlayıram bu gözəl təqdimatla. Çox sağ olun, mən Ramilə xanıma çox dərin təşəkkürümü bildirmək istəyirəm. Belə gözəl bir insanların əhatəsindəyəm. Çox sağ olun, Allah razı olsun. Hamınızı mən çalışdığım sahədə Canan Qadın Klubuna dəvət edirəm. Diplomumuz təqdim olunur və World Community MMC-nin Fəxri Fərmanı 15 iyun Milli Qurtuluş Günü ilə bağlı keçirilən Dahi Şəxsiyyət adlı tədbirdə göstərdiyi fəallığa görə təbii ki, Fəxri Fərman təqdim olunur. Məlahət Dadaşovaya alqışlarımızla. Buyurun Məlahət xanım, çox sağ olun. Təşkilatının sədri, demokratik cəmiyyətin Qadın hüquqları üzrə gözəl insan Mehriban xanım Abdullayevanı bura təqdim edək. Axşamınız xeyir, çox təşəkkür edirəm var olasınız təqdimat üçün. Hər kəsi salamlayıram, burada olan insanların çoxunu tanıyıram şəxsən. Tanımadıqlarımla da tanış olmağıma çox şadam. Bugünkü gözəl gün münasibəti ilə hər kəsi təbrik edirəm. Təşəkkür edirəm Mehriban xanım, çox sağ olun. Onu da qeyd edeyim ki, günü gündən cavanlaşırsınız maşallah. Hiç özümü qoca saymıram, hələ qoca olmağa çoxam, elə cavanam həmişə. Ödül üçün təşəkkür edirəm. İcazənizlə mən mikrofonu əlimdən verməyəcəyəm. Ödül üçün təşəkkürlər. Bu sənin fəxri fərmanın, o da kiçik bir hədiyəni sənin üçün. Sağ ol əzizim. Uğurlarım bol olsun. Təşəkkür edirik, minnətdarıq. Çox sağ olun Mehriban xanım. Və davam edirik əziz dostlar, əziz qonaqlar. Növbəti ödül təqdim olunur. Ramil bəy, sizi də çox məmnuniyyətlə bura dəvət eləyək. Xoş gördük hər birinizi, dəyərli qonaqlar. Hər birinizi əslində bu gözəl tədbir münasibətilə təbrik edirəm. Bugünkü tədbir yəni daha şəxsiyyətə həsr olmuş bir tədbirdir. Ulu öndərimizə. Bugün ulu öndərimizin davamçısı İlham Əliyev Azərbaycan Respublikası prezidentidir. Və çox bir fəxr edirəm ki, bir gənc kimi, yəni prezidentimiz də gəncdir, biz də gəncik. Və bütün hər birimizi ölkə başçısının ətrafına sıx birləşməyə və daima bu gözəl gün münasibətlə təbrik edirəm, var olun hər biriniz. Çox sağ olun. Ramilə xanımına təşəkkür edirəm, minnətdarım. Təbii ki, alqışlarımızla bu ödül təqdim olunur Ramil bəyə. Minnətdarım, çox sağ olun. Siz sağ olun, çox sağ olun. Və növbəti ödül təqdim olunur. Bizim gözəl insan artıq bütün tədbirlərdə fəal iştirak edir, gözəl insan artıq efirlərdən atandığımız bizim canımız, ciyərimiz Hacıbəyli Fatimə, qeyri-hökumət təşkilatının sədri. Axşamınız xeyir, hər kəs salamlayıram, dəyərli insanlar, kolleqam, qeyri-hökumət təşkilatının rəhbərlərinə, idmançıları, təbii ki, medianı, media, zəhərlərə tanıdan mediadır. Özüm də mediada qeyri-hökumət təşkilatına gəldiyim üçün jurnalistləri öndə manələr tuturam. Ramilə xanıma öz minnətdarlığımı bildirirəm. Təşəkkürlər. Bugün bizi bura dəvət elədiyi üçün çox sağ olun. İnşallah uğurlarımız bol olar. Ramilə xanım cavandır, gəncdir və Ramilə xanım kimi gənclərə doğrudan da qürur duymağa dəyər. Bir daha təşəkkür edirəm Ramilə xanım. Çox sağ olun. Çox sağ olun, minnətdarım. Çox sağ olun. Fəal yapçı, artıq belə qeyd etmişsiniz Ramilə xanım, Gülnarə Məhərrəmova. Alqışlarımızla. Çox sağ olun Ramilə xanım. Bugünkü gündə bizləri də ayırmamışsınız. Və ödülümüzü təqdim edək. Ramilə xanım, yaxın rəfiqənizə təqdim edin.
Ay, vallahi Allah sizi mehriban eləsin. Çox sağ olun. Çox sağ olun. Minnətdarım. Minnətdarım. Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Minnətdarım. Çox sağ olun. Ramilə xanım, təqdim edirsiniz. Alqışlarınızla. Minnətdarım. Çox sağ olun. Var olun ki, bizimlə birgəsiniz, bizə dəstək göstərirsiniz. Alqışlarınızla Afaq xanımı da bura dəvət edək. Buyursun, Afaq xanım ödülünü təbii ki götürəcək. Aha, xoş gördük Afaq xanım. Bizim əzizimiz Təranə Cəfarova, Cəmilə Vasif qızı Almaz xanım, Lalə Əlimirzayeva, Nuranə Abdullayeva və Müqalib bəy. Və bir də Əli. Əli, Əli bəy, hə, hər birini bura dəvət edirik, hər birinizi. Təbii ki, alqışlarımızla, maşallah jurnalistlərdən çox modellər oxuyurlar ya bu xanımlar. Allah sizi saxlasın, xoş gördük sizi, buyurun. Təşəkkür edirik, mühürlər xanım. Hə, kimdən başlayaq? Hə, buyurun. Afaq xanım, buyurun. Buraya yaşayan hər kəs salamlayıram. Dəvət etdiyinə görə və bütün jurnalistlər adından Ramilə xanıma təşəkkür edirəm ki, hep məni bu gözəl bir mükafatə layiq gördüyü üçün. Sağ olun, var olun. Təşəkkür edirik, buyurun. Yine de ben de təbrikə qoşuluram. Neçə belə gözəl bayramlar keçirdik. Bizim Azərbaycanımız günü gündən gözəlləşsin. Ulu öndərə Allah rəhmət edəsin. Prezidentimizə alacağı sağlığı versin. Mən də İqtidar Pres az sayıda adından xəbər portalı olaraq hamımızın bu bayram münasibətində təbrik edirəm. Və Ramilə xanıma bundan da gözəl nailiyyətlər arzulayıram. Və bu baş alıq... İnşallah, istəməyənin gözü çıxsın. Hə. Və ödülləri, Ramilə xanım, çox xahiş edirəm. Ödüllər təqdim etməmişdən öncə, hə, buyurun təqdim edin artıq. Və növbəti ödül də təqdim olunur. Və təbii ki, söz verilir dəyərli jurnalist Müqabil bəyə. Buyurun. Biz öz növbəmizdə Ramilə Sultan sizə çox təşəkkür edirik. Ümumi televiziyası olaraq hər zaman biz bütün tədbirlərdə Ramilə xanımın yanında olmuşuq Kamran bəy. Yəni, bir daha təşəkkür edirik. Çox sağ olsun. Biz öz dərin təşəkkürümüzü bildirik Ümumi televiziyası adından və ümid edirik ki, hər zaman bizə dəstək olacaqsınız sonra da. Minnətdarım. Mənə dəstək olunurlar. Mənim də jurnalist imkanlarımı dəyərləndirmək borcumdur. Çox sağ olsunlar bütün dostlar, bütün bura gələn qonaqlar ki, yəni məni bugün təqdim edirlər. Sağ olsunlar. Təşəkkür edirik. Buna deyirlər, 10 barmaqda 10 mərifət. Maşallah, Ramilə xanım o qədər gözəl tədbirlər həyata keçirir ki, eyni zamanda gözəl təşkilatçı, gözəl insan və təbii ki, jurnalist. Və mənim həmkarım buradadır. Cəmilə Vasif qızı, jurnalist. Birini salamlayıram və hər birinin uğruna sevinirik, onu da qeyd etmək istəyirəm. Amma bu günləri mən Ramilə xanıma özlərə təşəkkürümü bildirmək istəyirəm. Çünki bura hal-hazırda mən deyərdim ki, ictimaiyyətə çox fəal olan insanların demək olar ki, qaymaqları seçilir. Ramilə xanım hər zaman öz işi ilə seçilən bir gənc kadrdır. Və perspektivli bir xanımdır. Mən ona uğurlar diləyirəm və hər birinizə də çox sağ olun. Sizə də eyni zamanda təşəkkürümü bildirəm. Sağ olun. Təşəkkür edirik değerli fikirlərinizə görə Almaz xanım ödüllə təbii ki alqışlarınızla təqdim olunur. Minnətdarım, çox sağ olun. Növbəti ödül təqdim olunacaq Ramilə xanım. Çox xahiş edirik ki sizlər yardımcı olasınız mənə. Aha, maşallah o qədər biri-birindən dəyərli qonaqlarımız var ki, burada Ramilə xanım hər bir kəs yaxını əzizi. Buyur. Lalə xanım, mən istərim ki, Lalə Əlimirzəyevanı bura dəvət edin. Lalə Əlimirzəyeva. Lalə xanımı, aha. Anda mən bayaqdan fikirləşirdim ki, burada tək Ramilə xanım təşkilatçı deyilir. Sən demə Lalə xanım da yardımcı olurdu. Çox sağ olun. Buyurun. Çox sağ olun. Çox təşəkkür edirəm. Mən burada əməkdaşlıq etdiyim sahiblərin adını vermək istəyirəm. Çox hörmətli milli az sahibinə, çox hörmətli dəyərli Arzu müəllimə, çox minnətdaram məni bu dərəcəyə, bu hörmətim layiq görüb və digər əməkdaşlıq etdiyim sahiblər var, onlara da təşəkkür edirəm və digər televiziya işçilərim, bir yerdə əməkdaşlıq etdiyim Vizyon TV, Dünya TV və bütün TV-lərə mən minnətdarlığımı bildirəm. Hər kəs mənim üçün dəyərlidir və başda Ramilə xanım olmaqla çox sağ olun, dəyəri verdiyiniz üçün. Çox təşəkkür edirəm. Çox sağ olun, Lalə xanım.
Biz eyni yerdə çalışırıq, ha, indi eşidim. Dünya televiziyasında mən də çalışıram, orada aparıcı kimi. Böyüklük kimi olmasın, çox sağ olun. Dünya televiziyası, nəinki dünya televiziyası, bütün media, bütün televiziya hər zaman bizlərə dəstək olurlar. Və bu anda növbəti ödül təqdim olunur, Ramilə xanım, buyurun. Ödüldən öncə, sağ olun. Belə nedir deyirlər, tək bu ödüllər yox, devlət tərəfindən, Şərəf ordenindən, Qızıl ordenindən təklif olmağa hər bir ödül, həm jurnalistlərimizi, həm idmanlarımızı, həm də Qarabağ döyüşlərində iştirak edən xanımlarımızı və oğullarımızı təklif etməyə Allah-u Teala nəsib eləsin. Çox sağ ol, uğurlarım olsun.